Əməkdar artist Fərqanə Qasımova qızı Mövlanənin toyunda kövrəyanlar yaşayıb. Bugün TV Axşam.az istinadən xəbər verir ki, gecədə aparıcı Nana Ağamaliyeva şeir səsləndirib. Ana və övladına aid olan şeir ifaçını kövrəldib. Qeyd edək ki, Mövlanə Fərid adlı bəylə ailə qurub. Üzlü, qara gözlü ana, hara getsəm gözüm mənə baxar. Ana qəlbimlə, bulaymanla gəzər. Ömrüm günüm, doğma səsim bəzər. Lay lay dedin mənə, lay lay dedin ana. Həyat verdin mənə, əziz ana. Laylan Sevindli Akifoğlu, Samir Əliyev, Bugün TV. Laylan eller aşar, güneş kimi.